Bismillah. 24 iyul üçün bürclərin ən şok proqnozu. Qoç, gözlənilməz fürsət qarşınıza çıxa bilər. Risk etməzdən əvvəl hər şeyi ölçüb biçin. Boğa, maliyyə və iş məsələlərində müsbət irəliləyiş mümkündür. Səbir sizə qazanc gətirəcək. Əkizlər, yeni xəbərlər və maraqlı görüşlər gününüzü dəyişə bilər. Ünsiyyətdə uğurlusunuz. Xərçəng, ailə və yaxınlarla münasibətlərdə xoş dəyişikliklər gözlənilir. Daxili rahatlığınızı qoruyun. Şir, özünüzü göstərmək üçün əla gündür. Liderlik qabiliyyətiniz diqqət çəkəcək. Qız, kiçik anlaşılmazlıqlar mümkündür. Tələsmədən qərar versəniz, hər şey yoluna düşəcək. Tərəzi, sevgi və dostluq münasibətlərində gözəl sürprizlər yaşana bilər. Əqrəb, emosiyalarınızı idarə etmək vacibdir. Mübahisələrdən uzaq durmağa çalışın. Ox atan, uzaq planlar və yeni layihələr üçün uğurlu gündür. Şans sizinlədir. Oğlaq, əməyiniz qiymətləndirilə bilər. Karyera ilə bağlı sevindirici xəbər mümkündür. Dolça, yaradıcılıq və fərqli baxış bucağınız sizə üstünlük qazandıracaq. Balıqlar, intuisiyanız güclüdür. Maliyyə məsələlərində ehtiyatlı davranmaq faydalı olacaq. Günün ən şanslı bürcləri Şir, Oğlaq və Ox atan. Günün ən gərgin bürcləri Əqrəb, Qız və Balıqlar.